Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz minnətdaram bizi izlediğiniz için. Azərbaycan Prezidenti Cənab İlham Əliyev müəllimlərin əmək haqlarının artırılması barədə sərəncam imzalayıb. Sərəncamla müəllimlərin aylık vəzifə maaşları bu aydan itibarən orta hesabla 10% artırılıb. Biqaz xəbər verir ki, bunu Milli Məclisin deputatı İqtisadçı Vüqar Bayramov deyib. O bildirib ki, bu kateqoriya işçilərin əmək haqlarının əmək haqlarında artım olacaq. Dövlət büdcəsindən maliyyələşən, dövlət ümumi təhsil müəssisələrində çalışan bilik və bacarıqlarının diagnostik qiymətləndirilməsi aparılmış müəllimlər, həmin müəssisələrin direktor və direktor müavinləri, gənclərin çağırışa qədərki hazırlıq rəhbərləri, dövlət büdcəsindən maliyyələşən, dövlət peşə təhsili müəssisələrində çalışan bilik və bacarıqlarının diagnostik qiymətləndirilməsi aparılmış müəllimlər, həmin müəssisələrdə gənclərin çağırışa qədərki hazırlıq və fiziki tərbiyə rəhbərləri, idarə etmə və təlim fəaliyyəti ilə məşğul olan işçilər. Qeyd edək ki, müəllimlərin əmək haqlarının artırılması ilə bağlı təkliflər bu ayın 5-nədək hökumətə təqdim olunmuşdu. Öncədən qeyd olunduğu kimi, sərəncamın fevralın 23-də imzalanmasına baxmayaraq, maaş artımları fevralın 1-dən hesablanacaq.